İran Trampın başına 80 milyon dollar mükafat qoydu. İranın dövlət televiziyası Qasım Süleymaninin matəm tədbiri ilə bağlı canlı yayın verib. Bəyan edilib ki, Amerika prezidenti Donald Trampı öldürənə 80 milyon dollar veriləcək. Mükafatın 80 milyon dollar olması da təsadüfi deyil. Çünki İranda 80 milyon insan yaşayır. Ona görə də bu mükafatı yığmaq üçün xüsusi fond yaradılmalıdır və hər bir İranlı o fonda 1 dollar ödəməlidir. Ölkədə Amerikaya qarşı ciddi təbliğat kampaniyasının aparılması Qərbdə ağlasığmaz hadisə kimi qarşılanıb. Azərbaycanın daxili qoşunlarının sabiq komandanı Fəhmin Haciyev özünün Facebook səhifəsində qeyd edib. Azərbaycan düşməni Qasım Süleymaninin 2 agenti Ağdam-Ağdərə döyüş bölgəsində daxili qoşunların kəşfiyyatçıları tərəfindən həbs edilərək Milli Təhlükəsizlik Nazirinə təhvil verilib. Bunu ondan ötürü gözyaşları axıdanların yaddaşı üçün yazdım, Fəhmin Haciyev əlavə edib. 2018-ci ildə sui-qəsd cinayətinə məruz qalan Gəncə Şəhər İcra Hakimiyyətinin başçısı Elmar Vəliyevlə bağlı yanvarın 7-sində saat 11-də Sabunçu rayon məhkəməsində hakim Məhəmməd Bağrovun sədrliyi ilə məhkəmə prosesi başlayacaq. Prosesdə iş üzrə təqsirləndirilən Yunus Səfərovun təmsil olunduğu 12 nəfərlik qrupun ilk məhkəməsi olacaq. Bu olayla bağlı hələ bir neçə ay əvvəl Günün Səsi Ox saytına istinadən istintaqın Elmar Vəliyevi dindirmədiyi yazılmışdı. Buna səbəb sabiq icra başçısının səhhətinin yaxşı olmaması göstərilib. Məhkəmə öncəsi saytın əməkdaşı Elmar Vəliyevlə danışa bilib. Sabiq icra başçısı ilə telefon söhbətini olduğu kimi təqdim edirik. Salam Elmar müəllim, kimdir? Günün Səsi saytından sizi narahat edirik. Soruşmaq istədiyimiz bir neçə məsələ var. Birinci bilmək istərdik, səhhətiniz necədir? Yaxşıyam, nə olub ki? Yəqin ki, xəbəriniz var. Yunus Səfərov məhkəmə qarşısına çıxarılır. Yunus Səfərov kimdir? Sizə sui-qəsd cinayətini törədən şəxs. Hə, nə istəyirsən? Bilmək istərdik ki, məhkəməyə gedəcəksinizmi? Nə məhkəməyə? Sən kimsən? Dedim axı, jurnalistəm. Replikadan əsəbləşən Elmar Vəliyevin rabitəsiz danışığından sonra telefon dəstəyi asıldı. 46 saylı Şirvan seçki dairəsindən deputatlığa namizəd Cəmalov Rəşad Yavəroğlu seçicilərə pul paylayır. Hürriyyət.org Demokrat Azay İstinadən xəbər verir ki, bu məlumatı araşdırmaçı jurnalist Cavanşir Həsənli yazıb. Jurnalist iddia edib ki, Şirvan şəhər məktəblərinin bir qrup müəllimi və məntəqə komissiya üzvlərini yeganə şadlıq sarayı toplayıb və şirinli paylayıblar. Bu işi də Şirvan şəhər icra hakimiyyəti başçısının birinci müavini Samid Abiyev təşkil edib. Bu şəxs isə Rəşad Cəmalovun əmisidir. Vaxtı ilə Şirvan şəhər icra hakimiyyətinin keçmiş başçısı, hazırda Zərdab icra hakimiyyətinin başçısı Mərdan Cəmalovun köməkçisi olub. Cavanşir Həsənli qeyd edib ki, Rəşad Cəmalov sabiq müdafiə naziri Yavər Cəmalovun oğludur. Jurnalist onu da əlavə edib ki, başçının müavini Samid Abiyev indidən Şirvanda belə bir rəy yaradıb ki, Rəşad Cəmalovun xeyir duası verilib, hətta seçilib. Jurnalistin fikrincə, Rəşad Cəmalovun başqa ölkə vətəndaşlığı da olmalıydı. Hürriyyət.org saytının verdiyi məlumata əsasən, Sumqayıt Şəhər İcra Hakimiyyətinin başçısı yanında Nəqliyyat MMC-nin rəisi Xanlı Rüstəmovdan bir müddətdir xəbər yoxdur. Onun çalışdığı MMC-də səlahiyyətlərindən sui-istifadə edərək küllü miqdarda vəsaiti ələ keçirdiyi də bildirilir. Aparılan araşdırma zamanı məlum olub ki, Xanlı Rüstəmov şəhər ərazisində fəaliyyət göstərən marşrut xətlərində hər bir nəqliyyat vasitəsindən qanunsuz olaraq vergi toplayıb. Bir neçə il davam edən bu proses nəticəsində sürücülərdən toplanan plan Xanlı Rüstəmovun öz qaydalarına görə yığılıb. Bu şəxs topladığı pullarla aradan çıxıb. Məsələ ilə bağlı Sumqayıt Şəhər İcra Hakimiyyəti başçısı yanında Nəqliyyat MMC-dən verilən məlumata əsasən bildirilib ki, Rüstəmov işində verdiyi nöqsanlara görə vəzifəsindən uzaqlaşdırılıb. Hazırda bununla bağlı araşdırma aparılır.